Vəbşi salam, Allah da Allah bütün dünyasını dəyişənlərə qəni-qəni rəhmət eləsin. Tosunu gətmişəm rəhmətli anasının qəbrinin üstünə. Sizin hamınızdan bir dənə xahişim var ki, bir dənə heç kim Tosuya ana söz söyməsin. Tosunun anası anamızdır. Allah rəhmət eləsin. Tosu, buyur qaqaş, buyur. O rezini aç, bu balaca rezini aç. Allah rəhmət eləsin, ay Tosun. Qəbrin nurla da olsun, geri cənnət olsun. Xahiş eləm, yəni hamıdan, heç kim Tosuya söyüş söyməsin. Yəni, çox gözəl anaydı, rəhmətlik. İndi bu videonu bağlayıram, hacı da Quran oxusun. Allah ölənləri bizə rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rahmet eylesin.